necə yazdan danışım ki vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret birbirinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan ateşə barmaq dayanarmış. Bu yanan qəlbinə bir söz nə də bir cümlə soyulmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz. Allahümme salli
Muhammed'in ve Ali Muhammed. Euzu billahi mineşşeytanirracim. İkale kitabiye la reybe fiye deyellilin tegir el minunaya emin reybiye ve yigimine salataya ve mimmaya erezegna huyun eyyün fiyye emine gadriyek ve bil ahiretin eyyüginin külle şeyin ayelallahıya Aliyyul Aziz İlahi Amin Elahya-i Minhum Velemaz İlahi Şehit Kardeşler İlahi Bana Olsun Bihak Muhammed'in ve Ali Ve bir vefat Bismillah Fatıma minnete gel bayra. Diyeceğe bilirdi ben yedirirdi bayra. Vardı değer bilirdi daha da var ya bayra. Gel değer her arkamdadır bayra. Benim aynı çocuğa bayrak takıp geri kaydedeceğim. Ondan göreceğim. Ben ne oldu ay bala. Şu zadalıdı sen gelmedin ay bala. Kendini vermedim oğlum ay bala. Eşkim özler işitmiyor. Ne diyeyim sana yanaştın ay ray. Özümü kurup alayray. Bir gebeğini ses değilim sözüme ses vermişler ayray. Bala gel alay gel bala bay diyeydi ay bala. Yere gelen dayray. Dövüşlerde berkiyecek son sözünü demek için hak yolundan dönmeyecek azatlığa yetmel için hak yolundan dönmeyecek azatlığa geçmek için asker vatan emaneti yurt emaneti asker ocak emaneti o emaneti asker vatan emaneti yurt emaneti asker ocak emaneti
odem anati. Şehitlerin geri dönme, son galebe çalınmasa, silahınla sen inme. Son galebe çalınmasa, silahınla sen inme. Asker vatan emaneti, yurt emaneti. Asker ocak emaneti, od emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocak emaneti, od emaneti. Kulak seste savaşımız zafer olsun. Göz yoldadır kulak seste savaşımız zafer olsun. Asker vatan emaneti, yurt emaneti. Asker ocak emaneti, od emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocak emaneti, od emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocak emaneti, od emaneti. Asker vatan emaneti, yurt emaneti. Asker ocak
ölkəmizin qəhrəman oğullarından biri. Şəhid Fətəliyev Rahil Fənah oğlunun cənnətdəki 3-cü il dönümü ilə bağlı tədbirimizi açıq elan edirəm. Bütün məclisə toplaşan dəyərli tədbir iştirakçıları, hər birinizi uca Allahın adı ilə salamlayıram. Və Allah Taala'nın buyurduğu bir məqamı sizə çatdırıram ki, Allahın dini, vətənin azadlığı, şəxsi mənafeyi və qeyrəti uğrunda candan keçənə şəhid deyilir. Bugün torpaqlarımızı azadlığı üçün silaha sarılıb canından keçən minlərlə bu vətənin qeyrətli oğulları var. Birinci, belə bir söz var ki, deyir ki, şəhidlik anlamını bizə dini dəyərlərimiz və milli dəyərlərimiz aşılayır. Biz deyirik ki, vətən bölünməz. Bunu milli dəyərimiz deyir. Dini dəyərimiz deyir, şəhidlər ölməz. Bugün biz rahib qardaşımızın cənnətdəki 3-cü il dönümü ilə bağlı burada toplaşmışıq. Bugün Beyləqan rayonunun Bolsulu kəndindəyik. Bolsulu kəndi qarşımızda duran, bax bu lövhədə şəkilləri asılan bu qədər şəhid verib. Qəhrəman bir kənddir. Allah Taala şəhidlərimizin məqamını uca eləsin. Onlar atadan, anadan, qardaşdan, bacıdan, oğuldan, uşaqdan, evladdan keçərək vətəni üstün tutublar. Vətənin azadlığını hər şeydən öndə biliblər. Gəlin, vətən uğrunda candan keçən şəhid qardaşlarımızı ehtiram əlaməti olaraq sükutla yad eləyək, ondan sonra tədbirimiz davam eləsin. Allah şəhidlərimizin məqamın uca eləsin. Bu kənd hamısı bir-birinə yaxındır. Zəncirvari
hamının bir-biriyle qohumluğu var. Bugün Rahif kardeşimiz Pənah əminin evladı olarak biz onu hörmətlə, ehtiramla yad edirik. Ama mən həmişə deyirəm, hər zaman deyirəm ki, şəhidlər vurulana qədər sizin evlatlarınız idi. Əgər qanında, damarında qeyrət axan bir vətəndaş varsa, Azərbaycanlı olaraq şəhidi özününkü saymalıdır. Bugün insanlar var ki, deyir ki, yox, mənim şəhidim. Bəs o sənin şəhidindirsə, mənim şəhidim kimdir? Və yaxud da sən öz şəhidini seçirsənsə, ayırırsansa, bəs o biri şəhidlər, elə şəhidimiz var ki, fəna həmin. Atasız, anasız gedib bu dünyadan, körpələr evində böyüyür. Və o, bu xalqın evladı deyil. Bugün siz bu xalq üçün, bu millət üçün onları yetişdirdiniz. Allah sizdən razı olsun. Bugün də sizin məqamınız da bizdən qat-qat ucadır. Allah sizi var eləsin. Mən istərdim ki, bir şəhid valideyn olaraq sizləri bura dəvət eləyək. Zəhmət olmasa. Başınız sağ olsun. Başınız həməşə uca olsun. Təbii ki, qəd dəyilir, qamət dəyilir, bel bükülür. Amma bir o var ki, başınız ucadır. Alnınız açıqdır. Buyur. Mən birinci növbədə bütün şəhidlərə Allah rəhmət eləsin deyirəm. O şəhidlər bəyəqləri düz dediniz ki, heç biri bir-birindən ayrılmır. Hamısı bizim balamızdır. Hamısı, fərqi yoxdur. Bir vaxt vardı ki, o mənim, o şəhid olunurken mənim evladımdır. İndi bu xalqın evladıdır. Bir gün burada havanı, nəfəsi alırıqsa, onların hesabını alır. Allah onlara gəni-gəni rəhmət eləsin. Qazilərimizə can sağlığı, ordumuza uzun ömür versin. Mənim oğlum, düzdür, mən 70 gün onu axtardım, çox geç tapdım. Yenə deyirəm, o mənim evladım deyir. O şəhidlər hamısı mənim evladımdır, hamısı. Mən heç bir nəfər qoymuram. Onlar bir tarix yazdılar. Vaxt vardı ki, başımız aşağı. Bugün başımız dik, alnımız açıqdır. Bütün torpaqlarımız hamısı azad olundu. Allah prezidentimizin də canımızı sağ eləsin. Orduların canı sağ eləsin. Yəni, onların qanı yerdə qalmadı. Mən bugün də deyirəm ki, o şəhidlər tək mənim yox, cəmaatdır. Mən yenə də bax bu yığışan cəmaatdan çox razıyam. Allah bu tədbiri də kim təşkil edib də Allah onlardan razı olsun. Mən nə deyə bilərəm ki? Yenə deyirəm ki, Allah onların canı sağ eləsin, yerləri cənnət eləsin. Prezidentimizə də ki, onların qanı yerdə qalmadı. Onu da bizim başımızdan əsir etməz. Mənim dediyim. Buyur ana. Mən də bir şəhid anası kimi bütün şəhidlərlə fəxr eləyirəm. Allah məkanlarım cənnət, məqamlarım uca eləsin. Onlar bizim başımızı həməşə uca elədi. Şəhidlərə göz başımız həməşə ucadır. Mənim balam da onların içində. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı, dövlətimizi, ordumuzu, xalqımızı qorusun. Əskərlərimizi qorusun, döyüş bölgəsi əskərlərimizi qorusun. Sana da təşəkkürümü bildirirəm. Burada məktəb direktoru Samaya müəllimə, Aygünə təşəkkürümü bildirirəm. Bütün müəllimlərə ki, bu zadı tədbiri təşkil ediblər. Bütün tələbələrə təşəkkürümü bildirirəm. Yox, hamısından Allah razı olsun. Allah birliyimizi. Gənə deyirəm, 72 gün biz onu şəhid olmağına, biz ona zəhidləm, heçləmədik. 72 gün onu axtarmağınıza biz yandıq. Axtara-axtara biz getdik, eşitdik ki, Şahin şəhid olun, nəvəmiz. 44 günlük müharibədə biz iki şəhid verdik. Bütün şəhidlər bizim balalarımızdır. Mən heç vaxt şəhidləri bir-birindən ayırmıram. Hamısı bizim balalarımızdır, hamısının, nətər deyim, qarşısına baş əyirik. Allah onların məkanın cənnət məqamını uca eləsin. Mənim də Allah gəlinlərimə,
oğlanım sağlam can versin, uzun ömür versin, onun balalarını bir yana çıxarsınlar. Teşekkür ederim hamınıza, geldiğinizə görə. Hürmetli Bozkır kent sakinleri, ben de bu deyilen sözlere alakalı olarak ben bizim orduda indi de işleyirim. Rahip hakkında orada yani eşidirdim onu, yani nece cesaretli oğlan olduğunu, igid olduğunu. Deyir, igid ölür adı kalar, Polat eğilir sunmaz. Ben günlerin bir günü bu təlimlerin birinde rahiple orada karşılaştır. Neyse, o öz zabitine dedi ki, siz narahat olmayın, gidin siz çay için. Yani yarım saat müddətine bu tavşırıq hazırdı. Bəli, köylümün sevgili məhbubu mənim, vətənim deyir, vətənim deyir, vətənim. Vətənim verdi mənə nani nəmək, vətəni məncə unutmaq nə demək. Anadır hər kişiyə öz vətəni, südüdür kim dolanıb qanım olub, o mənim sevgili cananım olub. Bəli, onlar vətən üçün yaşadılar, vətən üçün şəhid oldular. Bugün də vətənimiz azaddır. Sabahki günlərimizi biz həmişə xoş əhval-ruhə ilə qarşılaşacağıq. Bəli, bəli. Amma bu günləri şənliyə edirdik. Amma sabahları ümidlə yaşayırdı. Ay Allah, görə necə olacaqdı. Allaha şükür. Artıq özləri etiraf edirlər ki, bir daha biz o Qarabağı, lənətlər sizə, Qarabağı biz qaytara bilmərik. Qarabağ Azərbaycanın əbədi torpağıdır. Çok sağ olun. Bütün tədbir iştirakçılarını salamlayıram. Şəhid ailələrinə başsağlığı veriyorum. Allah şəhidlərimizə rəhmət eləsin. Bugün Rahib qardaşımızın anım günüdür. Doğrudan da Rahibin keçdiyi həyat yolunu belə də vərəqləsək, Rahib tək oğlandır. Pənahın oğludur, o elin oğludur. Çünki daima kənd arasında, istərim oğul qardaşımız qeyd elədi, İstədiyi yerdə seçilən oğlanlardan olur. Sanki elə bil torpaq oyunu öz sinəsinə çəkdi. Çünki o müharibə, daima müharibə istəyirdi ki, qoy müharibə olsun, mən torpaqlarımızı alacağım. Mən də onun dəfələrinə söhbətində olmuşam, söhbət eləmişik. Çünki bizim uşaqlarla eyni yerdə işləyirdilər. O çox həvəsli idi müharibə olmağına. O həvəs onu apardı qara torpağa. O yetməyib, o dünya durdursan, Azərbaycan dəyişəcək. Bu insanlar gedəcəyik, gələcəyik, yaşayacaq, yaşamayanlar olacaq. Amma Rahib kimi şəhidlər hər zaman bizim qəlbimizdə yaşayacaq. Ağlamaq lazım deyil, mən hər zaman qeyd edirəm. Onlar bizə elə bir gün, elə bir ölkə bəxş elədilər ki, artıq hər zaman gülmək, şadyanalıq eləmək lazımdır. Azərbaycanın bütövlüyünü təmin elədilər onlar. Öz qanları ilə yazdılar Azərbaycan. Qarabağ Azərbaycandır yazdılar. Bax, o sözü onlar öz qanı ilə yazdı. Ki, daima da cənab prezident bunu deyir. Bir daha sizə Allahdan səbr diləyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Müharibə iştirakçılarımız var, bu müsəngərlərdədir. Onlara da Allah ömrü versin. Allah bu qədədən bəladan kənar eləsin inşallah. Sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Ordumuzda olan uşaqları da Allah korusun. Belə bir söz var, deyir ki, bir xalqın talihində şəhadət varsa, onun ruhunda əsarət olmaz. Bugün vətənimizin evlatları, o evlatlar bizim içimizdən çıxanlardır. Vətən bizik, vətən bu balalardır. O uşaqlar, o evlatlar gedib şəhid olursa, deməli biz ruhən heç vaxt əsarətdə ola bilmərik. Biz döyüşən xalqıq, biz vuruşan xalqıq. Bu balamız Allah saxlasın, Allah gözü dolu versin. Heç atasının bəlkə də şəhid olduğundan bir il keçmədi, o da getdi vətənə qulluq etmək üçün. O çox, məsələ, imtiyazlardan istifadə edə bilərdi, amma dedi ki, gedim, bəlkə də müharibəni də daha çox arzulayanlardan biri idi ki, növbəti geçsin atasının qisasını alsın. Rahib həqiqətən hörmətə layiq bir oğlandı. Bir dəfə bir nəfər dedi ki, Rahib heç vaxt təlimlərdə o texnika sürürdü. Heç vaxt aşağıda oturmurdu. Deyirdi ki, mən Allah açıq getmək istəyirəm, vətən torpağına sarı.
ona baxan uşaqlar da, ondan təlim alan evlatlar da onun kimi yetişirdi. Və onunla törüyən oğul da ki, təbii ki, atasına layiq olmalıdır. Qızım, sənə də Allahdan səbir diləyirəm. Sən də getdin, məlumatın var, ali məktəbə qəbul oldun. O da atanın arzusuydu. Sən o arzunu həyata keçirdin. Allah başını uca eləsin. Alın açıq olsun həmişə. Və siz fəxr eləyin ki, o cür bir oğlanın evladısınız. Allah şəhidlərimizə rəhmət eləsin. Bugün başda Samay müəllim, direktorumuz olmaqla bütün müəllim kollektivinə, tələbələrə dərin təşəkkürümü bildirirəm. Bizi saydılar. Ən başda atam olmaqla böyük hörmət qoyub bugün bura yığışan hər kəsə dərin təşəkkürümü bildirirəm. Belə də çox söz var atam haqqında. Bir iki cümlə ilə yekunlaşdırmaq istəyirəm. Elə bu qədər millət el-obanın bura yığılmağı mənim dədəmin bu kənddə el-obada hörmətinin böyüklüyü deməkdir. Bundan artıq sözdəki ehtiyac deyil də, siz deyən kimi sözün bitdiyi an, axırıncı məqam. O deyil, gözüm qurumadı ağlım kəsəndən, qəlbimdə uyuyur xatirələrin, etibarsız yarının dönüklüyündən, Paris təksi uyuyur xatirələrim. Hələ görmədim sevinəm güləm, dərdimə bir dərd də canlandı bugün, mənə əl vurma, gözərmiş güləm, sən ne mənə varsa yalanmış bugün. Telefonçu telefonu nə tez söndürdün, beli qırlaydı fərəyin görüm, yaralı qəlbimi nə tez dağladın, qoymadın atamın cileyin görüm. Yanımda olsaydı atam tək icid, təsəlli verərdi mənə arabir. O qəlbi qırıq anamdır ki, dərdimi dağıdır yeni arabir. Çox sağ ol. Sağ ol. Rahim, sağ ol. Allah köməniz olsun. Allah başınızı uca eləsin. Doğrudan da belə bir dərdli, qəmli anda da belə bir çıxış həqiqətən mənə də bu kəndi daha çox sevməyə bir stimul verir. Bugün mən bir şey deyim, mən rahibin dəfn olduğu gündən bəri ad günü qeyd eləmirəm. Çünki mən rahibi həqiqətən çox istəmişəm. Rahib elə məqamlar olub ki, mənmişim hamı bilir toydu, məclisdir. Elə anlarda rahib gəlib mənim yanımda dayanıb, elə bilmişəm ki, həqiqətən böyük qardaşım durur. Ona görə bugün mənim doğum günümdür. Rahibin də dəfin günüdür. Mən heç vaxt hər il babalarım deyir ki, ata saat günü keçirək. İzin verir onun dilindən sizə bir tövsiyə eləyim. Ağlama. Ağlama şəhid anası. Ağlama şəhid ailəsi. Tökmə yanağına göz yaşlarını. Ağlama. Ağlama şəhid ailəsi. Şəhidlər məsumdur. Şəhidlər ziynət. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama şəhid ailəsi. Ona yas saxlama şəhid anası. Şəhid qəbirləri nurdur, çiçəkdir, vətən torpağında yanan ocaqdır. Şəhidlər ölməyib, şəhidlər ölməyib, diridir, sağdır. Ona yas saxlama, şəhid anası. Ona yas saxlama, şəhid ailəsi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların hamısı bizim bağlarımız, qardaşlarımızdır. Bugün hamısı bütün ailələri tərəfindən anılır, kənd tərəfindən anılır. Elə şəhidimiz var ki, bugün ya da düşməyən şəhidimiz, yeri də bilinməyən şəhidimiz var. Şikardır. Yəni şəhid ailəsi, sizə qurban olun, səbirli olun, gedib balanızın, hamısı bizim balanızdır, gedib balanızın üstündə ondan söhbət eləyirsiniz, şad günün ona çatdırırsınız, ailədə, uşaqda, büyükdə, amma şikarın gedib danışacağımız bir qəbri də yoxdur.
Siz Allah bir gün beni kınamayın. Onun timsalında bütün itkin düşen şehitlere kurban olun. Onları da bugün yad eyleyin. Şehidimiz Şikarı. Cemili. Cemili. İten şehitlerimiz. Ruhunuz göylerde şad olsun. Siz de bugün onların timsalında anılırsınız. Bugün tek rahibin yok. Cemil şehitlerimizin anım günüdür. Eylece de Şikarım. Üzür isteyelim çok oldu. Teşekkür ederim. Var olun. Allah bir de bu milleti, bu halkı ağlatmasın. Biz ağlayanda da birbirimizin yanındayız. Deyip gülende de birbirimizin yanındayız. Yine de sizlere səbir arzuluyorum, səbir diliyorum. Sağ ol bacı. Tabii ki şehit hamı için əziz olmalıdır. Elə bir məqamlarla rast gəlirəm ki, onda da əs etməliyim. Utanıram ki, bu, deyirəm ki, yani biz bu millətin nümayəndəsiyik. Biz bugün hər bir işimizdə, hər bir anımızda şəhidi öndə görməliyik. Onlar bizim yerə düşən papağımızı qaldırdılar göyə. Analarımızın əzilən yaylığını götürdülər. Canları ilə, qanları ilə. Tək mən şəhidlərimizi demeyim. Bugün canlı şəhidlərimiz var ki, bu döyüşü görüb, bu qardaşlarımızın şəhadətə qovuşduğunu görən, qəlbən yara alan, əzalarını itirən qazilərimiz var, veteranlarımız var. Bugün Əsəd müəllim bəyək dedi, onların çoxu hələ də səngərdədir. Allah onları qorusun. Allah. Axırda eləyək də, uşaqların şeirləri var, tutaraq axırda. Bu torpaqda asta gəzin dolanın. Hər qarışa şəhid qanı çilənir. Şəhid deyib saçlarını yolanın, ağlamaqdan gözünə qan ələnir. Bir atanın iyi doğul balası bu torpağın sinəsində uyuyur. Dəriyə yığır gözlərinin çalası, süzüldükcə yanağında soyuyur. Bu torpağın sinəsində uyuyur. Deyir, kimə söyküyüm mən kürəyi? Qardaşsızlıq onu qorxuya salır. Bir gəlinin ər evinin çırağı necə vaxtsız? Alışıb necə də söndü. İki qəlbim bir ürəkdə vurmağı düşüb torpaq altında buz kimi dünyası gözü görə-görə vaxtsız qaraldı. Cilikləndi könül adlı aynası. Körpəlikdən körpə qəlbim qoraldı. Vətənsizlər qürbət eldə boğular. Sevmişsənsə bu torpaqda gəzməsən. Bu torpağı vətən etdi oğullar. Bu torpağı torpaq deyib əzməsən. Bu torpaqda asta gəzin, dolanın. Torpaq altında neçə saysız can yatır. Torpaq üçün, vətən üçün, xalq üçün candan keçən neçə iyi, cəsur, qəhrəman yatır. Fətəliyev rahib haqqında, şəhidimizin həyatı və döyüş yolu haqqında burada məlumat verəcəklər. Sağ olsunlar ki, həmişə belə bizim yanımızdadırlar. Buyurun. Şəhid Fətəliyev Rahib Pənahoğlu 1978-ci il iyunun 10-da Beyləqan rayonunun Bolsulu qəsəbəsində anadan olmuşdur. 1985-ci ildə Bolsulu qəsəbə Akif Cavadov adına tam orta məktəbin birinci sinifinə gedib, 1995-ci ildə həmin məktəbi bitirib, 1996-cı ilin iyulunda Beyləqan rayonunun hərbi komissarlığı tərəfindən həqiqi hərbi xidmətə çağırılan Tərtər rayonunda yerləşən en sayılı hərbi hissədə kəşfiyyatçı kimi qulluq etmişdir. Xidmətini başa vurduqdan sonra müxtəlif işlərdə çalışan rahib 2007-ci ildə sənədlərini
müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularının hazırlıq kursuna vermişdir və kursu uğurla başa vurmuş, silahlı qüvvələrin Beyləqan rayonunda yerləşən ən sayılı hərbi hissədə motatıcı manqa komandiri vəzifəsini təyinat almışdır. Xidmət illərində Beyləqan və Füzuli rayonlarda yerləşən hərbi hissələrdə qulluq edən rahib 2016-cı il aprel döyüşlərində də iştirak etmişdir. Lələtəpənin düşmən tapdağından azad olmasında xüsusi xidmətlərinə görə fəxri fərmanla təltif edilmişdir. Azərbaycan ordusunun çavuşu olan Rahib Fətəliyev 2020-ci il sentyabrın 27-sində silahlı qüvvələrin Ermənistan tərəfindən işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanılan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Rahib Fətəliyev 27 sentyabr Füzuli rayonunun aşağı Veysəlli kəndi istiqamətində gedən şiddətli döyüşlərdə igidliklə vuruşaraq şəhadətə qovuşub. Adı uzun müddət itkin düşmüş sayılan hərbçilərin siyasında olub. 7 gün axtarılan nəşi dekabrın 5-də müəyyən edilərək ailəsinə təhvil verilib. Beyləqan rayonu Şəhidlər xiyabanında dəfn olunub. Ailəli idi. 2 övladı vətənə əmanət qalıb. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısına qoymuş tapşırıqların icrası zəminində vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Rahib Fətəliyev ölümündən sonra vətən uğrunda medali ilə təltif edildi. Azərbaycanın Füzulinin işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatına qatılaraq şəxsi igidliyi və şücaət nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyev 24-cu 6-cı 2021-ci il tarixli sərəncamına əsasən Rahib Fətəliyev ölümündən sonra Füzulinin azad olmasına görə medali ilə tərtib edildi. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoymuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Rahib Fətəliyev ölümündən sonra cəsur döyüşçü medali ilə təltif edildi. Təşəkkür edirik. Bəli, bizim burada şagirdlərimiz şeir nümunələri ilə gəliblər. Ardıcılığı özləri bilir. Gəlsinlər. Ey yurdumun öz qanı ilə tarix yazan qəhrəman şəhidləri, qaziləri, əskərləri, ərəmləri, ərləri, bu torpağın uğrunda ölümlə pəncələşib çəkinmədən can verənlər, vətən üçün can alanlar, can verənlər, sizə mənim canım qurban, sizə mənim can borcum var. Qarış-qarış bu torpağı azad edib qürür. Dumuz səhvmisiniz damla-damla qan. Axıdıb suvarmısınız, becərmisiniz. Mənlik şərəf çiçək açır hər addımınızda. İndi mənim sizə olan qan borcum var. Sizə mənim canım qurban, sizə mənim can borcum var. Bu millətin tarixini varaqladınız, keçmişini heyizlədiniz. Tapdalanan ləyaqəti təmizlədiniz, yerə düşən papağımız başınızda, gülümsəyən şəklinizlə, soyuq məzar daşınızla, mənim sizə şöhrət borcum, şan borcum var, sizə mənim canım qurban, sizə mənim can borcum var. O borc bizim çiynimizdə nə qədər ki yaşayıq, ödənilməz. Yaşayan xalq, dinən millət, vuran ürək, coşan könül, damarlarda axan qeyrət, vətən adlı dəli sevdam, köksümdəki saf məhəbbət. Bir sözlə ki, siz bizim ant yerimiz, sizsiz bizim qürur yerimiz. Haqqınızı itirmərik, haqqınızı itirmərik, ya töhmətin götürmərik. Sizi heç vaxt unutmarıq. Hirsimizi ovdurmarıq. Bu xalqın haqq sözüsünüz, həqiqətin özüsünüz, bu millətin gözüsünüz. Qoy eşitsin bütün cahan, qoy yaşasın Azərbaycan. Nə qədər ki dalğalanır al bayrağım, himnimizi dinləyirik. Yurdun şanlı əskərinə, qazisinə, şəhidinə,
borcumuzu ne etsek verebilmelik. Borcumuzu ne etsek verebilmelik. Gezdir her an yüreğinde vatan eşkin. Ot tut, alış, yan, borcum var. De şehide gözleri her askere. Ey Azerbaycan, borcum var. Her birinize canım kurban. Size benim canım kurban. Size benim can borcum var. Yine geldin mezarına, sanki şeklin danışır menle. Yağan yağış değil, sıkmayacak güneş. Gözle beni ya, belki görüştük senle. Cennetten yazıram bugün de sana. Bilirim, bilirim bitmek bilmir derdim, kederim. Mezarın başında durupsan yine. Söyle, ne var, nece bitecek senin bu gemin? Vatan dara düşmesin diye sen özünden kestin şehidim. Halkın huzurla yaşasın diye torpakta huzuru taptın şehidim. Bu vatan yarım kalmasın diye, üç renkli bayrak emmesin diye, candan kestim, senden kestim azizim. Her kışın sonunda yaz, her kederin sonunda sevinç. Məni tərk edib gedən günlə nə gəlir yaz, nə gedir qəlbimdən bu böyük hicran. Əymə başını, bağlama qara. Bilirəm, qəlbinə açmışam dərin bir yara. Mənsiz olubdur taleyin qara. Söylə yarım, buna necə dözürsən? Bilmirəm, sevinim, yoxsa ağlayım. Qəhərim getmir inan gözümdən. Düşmənlər sevinib gülməsin deyə. Ağlamaq gəlmir inan içimdən. Ağlamaq gəlmir inan içimdən. Qara bağlayıb arxamdan yas tutma heç. İndi sil göz yaşını, ağlama bəsdir. Dik tutub başını bircə sən de ki, vətən sağ olsun, bu mənə bəsdir. Vətən sağ olsun, bu mənə bəsdir. Ne eləsək də ödənməz heç qanınız, Qarabağda tökülən o müqəddəs qanınız. Vətənə can verəndə çox yandı mı canınız? Beyləqanın qüruru, qəhrəman şəhid rahib. Beyləqan torpağının qüruru olmasan sən, Qarabağ qan ağlar, buna necə dözəlsən? Nə qədər ki bu düşmənə çıx torpaqdan deyəsən, Beyləqanın qüruru, qəhrəman şəhid rahib. Qarabağda doğuldun, işləyirdi hərbidə. Qarabağ qurtar məni, söyləyirdi yuxuda. Döyüşməyə var oğul, yazılıbdı çoxu da. Qarabağ. Söz deyil. Beyləqanda, Beyləqanın qürurü, qəhrəman şəhid rahibdir. Övladlarım var idi, deyirdin canım kızım. Göz bəbəyim tavatım, sənsən ömrümün yazı. Yorulmaram, doymaram, ay mələyim, ay nazım. Beyləqanın qüruru, qəhrəman şəhid rahib. Oğlu rahib söylədi, ata arxanda dağsan. Nə ola ki, xəbər elə, bürək ki, sağsan. Bilirəm ki, döyüş var, yatmırsan, ayaqsan. Beyləqanın qürurü, qəhrəman şəhid rahib. Füzulidə döyüşdə rahib şəhid olmuşdu. Öləndən sonra çoxlu o medallar almışdı. Sənin ordun sonunda qələbə qazanmışdı. Beyləqanın qürurü, qəhrəman şəhid rahib. Babəşə mən şəhidim, unutmarıq səni biz. Şəhid adı gələndə çırpınır bu qəlbimiz. Bitməyəcək heç zaman şəhidlərin sevgisi. Beyləqanın qürurü, qəhrəman şəhidim rahib. Alamaq eləsin hər birin. Kimin sözü varsa yenə deyirəm, mən belə müraciət edirəm cəmatımıza. Deyə bilər. Mən Tahir əmini dəvət eləyəcəm. Biraz. Gel görüm kızım.
qəhrəman idilər, silahını aldı. 44 gün sürdü tarixi yazdı. Tarixi yazanlar oldular şəhid. Gör neçə analar hər gün ağladı. Başına qapqara örtük bağladı. O şəhid oğluna yasta saxladı. Heç sizi unudar analar şəhid. Haqq hesab günüdür dedi igidlər. Cənnət Qarabağda bizim şəhidlər silaha sarılıb vətən dedilər. Vətən uğrunda oldular şəhid. Qələbə gününü daddıran bizə. Bu millət borçludur bir ömür sizə. Müjdə ver polada həm mübarizə. İgidlər torpağı aldılar şəhid. Sağ ol. Teşəkkür edirik. Allah şəhidlərimizin məqamını cəlləsin. Yenə də bizim həmişə dediyimiz kimi şəhidlərimizi unutmayaq. Mən də bir təklif tövsiyə eləyərdim ki, elə bir söz var ki, şəhid analarını ağlatmaqdan asan bir iş yoxdur. Şeirlə, sözlə, iki kövrək söz deyirsən, kişi xeylaqları ağlayır belə. Amma ruhumuz yüksək olmalıdır. Tahir əmi, yaxın gəl. Allah sən də canını sağ eləsin. Buyur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hayyələ teyyələl insanı hinun minəd dəhri ləm yəkun şeyən məzkura. İnnə xələqnəl insanə min nutfətinə mşazin nəftəlihi fəcəlnəhu səmiyyən besirən ya İnnə hədəynəhu səmiyyən imma şakirə və imma kafir İnnə ləbrərə yəşrəbunə min kasən qanə mizacuhə zənzəbilə ya Aynayan fiha tüsəmmə səlisəbilə və yətufu yələyhim Vizdanı mühəllədun eyzarə eytəhmə zibdəhum zulüm mənsura ya Siyabı sundusun xızrın və istəbəqü Və hullu ya safirə min villətin və səqahum Rəbbihum şərabən tahura ya Yürəcən sədəqəllahu yəliyyül əziyyəmi Və sədəqə rəsuluhu muxtarir nəbiyyül ərəbiyyül kəriyyəmi Sədəqə və səndəqə ya bələğə və bələğə ya mevlana bi haqqı yəmiri yəl-müminin əmminə şahidinə və şakirinə və zəkirin yəni Allah ya as-salamu ya nəleyke ya həbib Allah ya as-salamu ya nəleyke ey eyləl-diyayar Ona sanzikuyur cəmiyən rəhmət və bərəkəyət Qəbul ziyarəyət, bəramədən hacayət Təfhir fi kulli bəliyyət Həqq-i Muhammedin evladihi, əshabihi, əcməyin əl Fatihətəmə səhəl Məhməd, əvəz billəhə minə şeytən rəzim, bismillah və rəhmən rəhmən Sırat əl-ləzinə anamdə əlihim, əyrəm nəzəb əlihim, vələl-zəlin Bismillah və rəhmən rəhmən اللهم صل على محمد وآل محمد تقبل الله راهب bugün rahib balamızın şəhidimizin anım günüdür. Uza Tanrıdan deyirəm. Əziz balalarım, əziz şagirdlərimiz hamısı bizim balamızdır. Ruhunuz şad olsun. Allah yanında məqamınız uca olsun. Bugün fəxr eləyirik. Onun bir cüt balası bizə əmanətdir. Hər ikisi bizim şagirdimiz olub. Biri universitet tələbəsidir, biri də hərbi xidmətə borcun verib, qayıdıb gəlib. Şəhid ailələri, Allah sizin səbrinizi versin. Şəhidlərimizin, bütün şəhidlərimizin ruhunun qarşısında baş əyirik. Və bizə sağ ol deyəndə şəxsən mən utanıram. Bu bizim borcumuzdur, həmişəlik borcumuzdur. Şagirdlərimizin yaddaşına yazılacaq hər bir sətirdir. Mən sizə minnətdarlığımızı bildiririk. Bugün siz bizi qiymətləndirməyin. Mən şəhidlərə deyirəm, haqqınızı halal edin. Allah bütün şəhidlərə rəhmət eləsin. Bir daha hər birinizə sağ ol deyirəm bu tədbirin təşkil edənlərə. Hər kəsin özünün işi var, iş prinsipi var. Kimsə işdən qalır, kimsə işə gecikir, kimsə dərsdən qalır. Amma il ərzində bizim bu şəhidlərin, anım günlərin keçirdiklərinə görə hər zaman belə gözəl
təravətli şeirlərlə yad elədiklərinə görə mən hər birinizə və məktəbimizin adına daşıyan Akif Cavadov adına məktəbin direktoru Samaya müəlliməyə təşəkkür edirəm. Onun Aygün xanıma təşəkkür edirəm. Uşaqlara təşəkkür edirəm ki, daima bunu yad edirlər, gözəl şeirlərlə bəyək müəllim də qeyd elədi. Azər qardaşımıza təşəkkür edirəm. Elnur qardaşımıza təşəkkür edirəm. Çünki daima yadda saxlayırsın. Mən biraz köyrəlirəm, ona görə əlməsiniz istəyirəm. Qarşıdan 31 dekabr həmrəylik günü gəlir. Gəlin bu həmrəylik günümüzü, bax, beləcə həmrəy keçirək inşallah. Qoy elimizdə toy bayram olsun. Allah hər birinizə can sağlığı versin. Balalarınızı saxlasın. Balalarınızın xeyir işlərində iştirak edin inşallah. Çox sağ olun. Bütün tədbir iştirakçılarına təşəkkür edirəm. Son məqamdadılar. Allah hər birinizdən razı olsun və burada imkanı olan, vaxtı olan Pənah kişinin ocağında Rahif qardaşımızın Eysan süfrəsində ən azından bir stəkan çay içmək üçün dəvət olunur. Allah hər birinizdən razı olsun. Allah bizi bir də pis günlərlə sınav eləməsin. Müəllimə, sizə də təşəkkür edirəm. Sizə, çünki bu tədbirlərdə sizin məsuliyyətiniz, məktəbin məsuliyyəti böyükdür. Ona görə dedim, yekunda da sözü siz deyəsiniz. Allah köməyiniz olsun. Buyurun.